Qazların duası. Biri vardı, biri yoxdu. Bir zamanlar bir çayırlıqda bir sürü sahibsiz qaz vardı. Bu qazlar sahibsiz olduqlarına çox sevinirdilər. Onlar bura uzaq bir adadan uçub gəlmişdilər. Çayırlıqda otdan, böcəkdən yiyib, yaxşıca bəslənib kökəlmişdilər. Qazlar o qədər tənbəlləşmişdilər ki, uçmağı da unutmuşdular. Günlərin bir günü qazların məskən saldığı çayırlığa bir tülkü gəlib çıxdı. Bu vaxt qazların hamısı yuxudaydı. Yaxşıca bəslənmiş qaz sürüsünü görən tülkünün ağzı sulandı. Öz-özünə dedi, Ah, nə gözəl quşlardı, bunlar uçub getməmiş, bircə dənəsini tutub yesəm nə yaxşı olar. O yavaş-yavaş sürüyə yaxınlaşmağa çalışdı. Bu vaxt qazlar yuxudan uyandılar. Uçmaq üçün qanadlarını açıb biraz qaçsalar da uça bilmədilər. Onların qanadları ağırlaşmışdı, bədənlərini yerdən qaldıra bilmirdilər. Tülkü qazların bu halını başa düşdü. Dedi, özünüzü boş yerə yormayın, indi sizi bir-bir yiyəcəyəm, bəxtim yaman gətirdi. Tülkünün bu sözlərini işitən qazların başçısı dedi, Ka-ka-ka-ka-ka, sən bizi yeməkdə haqlısan, gördün ki, uça bilmirik, amma bizi yeməmişdən qabaq icazə ver, Allaha dua edək ki, günahlarımızı bağışlasın. Ka-ka-ka-ka-ka-ka-ka-ka-ka. Tülkü dedi, siz narahat olmayın, mən sizi yerkən duanızı da edərəm. Qazların başçısı dedi, Ka-ka-ka-ka-ka, axı mən dünyadan ayrılmamış gərək sürüyə dua etməyə öyrədəm. Dua edib qutarandan sonra inan ki, bizi yeməyinə razı olacaq. Özünü hamdan hiləgər hesab eləyən tülkü öz-özünə fikirləşdi ki, qazlar məni aldada bilməzlər. Arxayınlıqla qazlara dedi, Yaxşı, duanızı eləyin. Qazların başçısı tülküyə minnətdarlığını bildirib dedi, Ka-ka-ka-ka-ka, biz bu dünyadan günahlarımızla ayrılmayacaq, indi bir sıraya düzüləcək, mən dua etməyə başlayacağım, sürü də təkrar edəcək, duamızı edib qutarandan sonra hansımızı istəsən, yiyərsən. Bu fikir tülkünün çox xoşuna gəldi, çayırlıqda uzanıb qazların dua edib qutarmasını gözlədi. Qazlar bir sıraya düzüldülər. Başçı ucadan qaq-qaq-qaq-qaq etməyə başladı. Ardınca bütün sürdə onun etdiklərini təkrarladı. Sonra qazların başçısı fıs deyə səs çıxardı. Bütün sürü onu yenə təkrarladı. Bu səsləri işdən tülkünün gah ürəyi sıxılır, gah da başı ərlənirdi. Qazlarsa dua edib qutarmaq bilmirdilər. Beləliklə özündən xəbərsiz tülkünün gözünə yuxu getdi. Sən demə, yaxınlıqda bir kənd varmış. Bu kəndin itləri qazların səsini işitərkən, görəsən çayırlıqda nə var deyə şübhələnib qaçaraq özlərini bura yetirdilər. Tülkü itlərin səsini işitib yuxudan oyandı. Canını götürüb qaçmağa başladı. Canlarını tülküdən qutaran qazlar itlərlə birlikdə kəndə yola düşdülər. O gündən sonra qazlar da insanlarla birlikdə yaşamağa başladılar. Amma həmişə qaq və fıs deyə səs çıxarmaqda davam etdilər. Bu, onların baş verə biləcək təhlükəni səs küylü duaları ilə aradan qaldırmaq istəyirlər idi.